Əzizim Oktay, artıq dözə bilmirəm. Əzraflar mənə ailəmlə təhdid edirlər. Oğlumu və ailəmi sənə əmanət edirəm. Bundan sonra Azəri sən böyüdəcəksən. Mənsə bunu etməyə məcburam. Kimsə duyuq düşmədən gel. Gecə həmişəki yerdə görüşürük. Gecə toplantı olacaq? Bilmirəm. Öncə biz görüşəcəyik. Sonra hər şey qaydasında olsa, Oktay mənimə xəbər edəcək. Sonra təşkilatın digər üzvləri də gələcək. Heç nəyə görə yox. Bir tək oğlumuz Azərə görə çox qorxuram. Bizi tutsalar, onun axı necə olacaq? Bilmirəm, amma vətənin istiqlaliyyəti hər şeydən önəmlidir. Azər artıq böyüyüb, 14 yaşı var. Bəzi şeyləri dərk etməyinin zamanı gəlib çatır. Oğuz! Hə, Aygünüm. Səni çox sevirəm, Oğuz. Mən də sənə aynım. Mən sənədi lazım yerə çatdıracaq. Azərbaycanın istimaliyyətindən çox az qalır. Tanrı bizi qorusun. Tanrı vətənimizi qorusun. Anladım sizi, yoldaş Vladimir'imiz. Biz sizin təlimatınıza uyğun işləyirik. Narahat olmayın. Qabrə minə də başa çalacaq. Sizin rifahınız üçün bütün tapşırıqları vaxtında səhvsiz yerinə yetirəcəyik.
kendiyle sizi birinci kağıdı görmek istiyor. Oldu, oldu. Baş üstü, baş üstü. Ne değil? Bizden razı değil? Değil, daha ciddi işlemeye lazımdı. Teşkilatın geleceği bugünün nizam intizamına bağlıdır. Aranda sen mi? Biz ne de lazımdı işliyiz. Ama? Ne ama? Ara Naşani. Bu Türkler rahat durmurlar. Ne isteyirler bilmiyorum. Liderlerini hapsedir. Hele akıllanmıyorlar. Ara Naşani. Ya sen şeyhimi çok saklayabilmeyeceksin. İngiliz harflerine istifade edilir. Arana sen. Mehmeli için, mehmeli için. Latin grafikasından, elbasından istifade edilirler. Haa, başa düştü. Cumhuriyetin kıyamını ettiği. Arana sen ne oldu? Şeyh'i kalp destekleri bülüştürüyor. Onsuz da pantükler Amerika agentlerdi. Aralıksan mesele Amerikalıktır. Halk. Halk onun ağzına bakın. Bir dediğini iki eden. Ne diyorsun? Bırak o haini. Onsuz da bir iki güne ya yoldaş Andropov ya da ki yoldaş Brejnev onun azadlığı için emri imzalayacağım. Yoldaş Andropov beni kesme deme. Ancak siz Ermenilerden bir şey kaçmaz. Yani ki bir şey bilirsen. Moskova'da da, Yerevan'da da, benim kohumlarım oturup yoldaş Viktorovic. Yaxşı, yaxşı. Özüme gel. De görün, ne mesleğe görürsün. Fikrim budur ki şeyhi bırakar. Ne
cesarete güç verdi. Çünkü biz onu illerle içeride saklasam da, işkence versey de bize hiç de davşan değil. Ancak onu bırakıp izlesek, etrafındakileri hamısını tutup dama basabilirim. Bilmiyorum, bilmiyorum. Bilmiyorum. Onsuz da onunuzun müddet izleyirik. Ancak bir şey elde edilebilmemişim. Yoldaş Müşkürüm, siz beni güvenin. Bu sefer kükleri ben deli gideceğim. Her şey biz isteyeceğimiz bunu ara. Neyse senden ümidim yoktu. Ama özünü mene, rehberiye subut eylesen, yeni besle almaya şansın var. Size layık olmaya çalışacağım yoldaş Müşkürüm. Gördüğün Ermeni ilk orada kelek var. Şeytan. ...1962 yılında yapılmıştık teşkilatının tarihi hele 1957 ile dayanır. Biz senin atanla hele o vakti 1957 yılda akademide görüşüp tanış olmuştuk. O vaktiler yavaş yavaş tehlikeli milli mübarize yollarının şerdi çizgileri çizilmeye başlayırdı. Ve böyleliğiyle de 1962 yılın sonunda 100'e yakın üzviyle teşkilat kuruldu. Tüm bunları ben bilirim. Şeyh bana her şeyi danışır. Siz bana 75. ilde həmin gecəki gizli toplantıdan danışın. Geçen sefer deyirdiniz ki, sizi bir grup DTK əməkdaşının izlediğinden şübhələnmişdiniz. Yoldaşlar, şeyhden haber gelin, onu bırakıblar. İndi daha da ihtiyatlı olmalıyım. Çok yakin ki, KGB bizi tapıp ifşa eləməkdən ötəri ciddi tedbirler görəcək. Şeyhin hayatı təhlükədədir. Çünkü işin içinde ermeniler var. Şeyh'e bir şey olsa, hiç neyin mənası olmayacak. İlham ona da göre, şeyh kısa müddətdə Ərdəbilə, uzağa qayıtmalı. Şeyh, bizleri özündən daha çok düşünür. Ona göre de yəqin ki burada çok kalmayacak. Biz ise gecikdirmədən planlarımızı hayata keçirməliyik. Geciksəydi, gecikməsəydi, Azərbaycan tezliklə müstəqil olacaq. Mən buna əminəm. Zavodlarda bıçak sürmeye direnir. Heç kim qəddar rejimə xidmət eləmək istəmir.
Orduda da vəziyyət eynidir. Ruslar bizdən qorxduğu üçün türklərin sıx olduğu alaylarda keyfiyyətli silahların işlədilməsini qadağan edib. Akademiyada da vəziyyət qarışıqdır. Ermənilər saxta tarixləri sıramadan ötəri ruslara böyük məqlərdə pullar təklif edirlər. 1920-də 1937-də bizdən oğurladığı pulları indi xərcləməyə başlayıblar. Mütləq nəsə eləməliyik. Ailələrimiz də təhlükə altındadır. Eşitmişəm, bəzi siyasi məhbus olaraq ailələri ilə təhdid edirlər. Müstəqillik asan iş deyil. Əlbəttə ki, qurbanlar verilməlidir. Bizdən öncə də belə olub, bundan sonra da belə olacaq. Amma hər şeyi dəqiqliklə və dərindən düşünmək lazımdır. Biz fədailər xalqımız üçün, millətimiz üçün canımızı qurban verməyə hazırıq. Şeyhlər əsər alanlar yoxdur. Hara gedib, məlum deyil. Onun baxırında kim təmas olubsa, onu izləmək lazımdır. Təəssüflər olsun ki, elə birini qeydə almamışıq. Keçən dəfə yalanına axtar düşürdü. İndi nə oldu? Türklər səni baybana dolub ki, bağlayamıyam. Heç kim məni ələ sala bilməz, yoldaş Viktorov. İcazənizlə. Sən narahat olmaz. Mən hər şeyi düşünmüşəm. Azəri Oktay müəllimə tapşırmışam. Bizə nəsə olsa, Azər şeyxin himayəsində böyüyəcək. İnan ki, özümüzə görə qətiyyən narahat deyiləm. Əgər oğlumuz bizim yolumuzu layiqincə davam etdirə bilsə, gözüm açıq getmərəm bu dünyadan. Səninlə fəxr edirəm, Aygül. Ümid edirəm, oğlumuz Azər də gələcəkdə səni ki, mərd bir xanımla ailə quracaq. İnşallah. Amin. Hər şey vətən üçün. Hər şey vətən üçün.
kitabların safı çok önemlidir. Mütləq və mütləq kısa zamanda saf olunmalıdır. Sizi anlayıram. Ancak siz de beni anlayın. Bakın ha, belə geçsə, şəxsən yoldaş Brejnevi qəbulaşacağım. Yoxsa bu zamana kadar yediğiniz pulların rəhbərliyin bilməsini istəyirsiniz. Sizin necə rüşvətə bulaşdığınızı rəhbərliyə çatdıraraq. Bax onda siz narahat olacaqsınız. Hər şey gec olmamış, o kitabları cəld çapa hazırlayın. Assalamu alaikum şeyh. Ay hoş gördük seni kokuz. Vətənin dərdindən narahat olma. O da yaxşı olacaq. İnşallah. Siz hələ yaxşı vəziyyətdəsiniz. Ulu babalarımız bu yurdun müstəqilliyi üçün can qoyanda hər şey indikindən 1000 dəfə çətin idi. Bilirəm şeyh, Səfəvi babalarımız bu yolda can qoyublar, qan tökürlər, şəhid olublar. Bizə miras qoyulan bu evə sahib çıxmalıyıq. Ancaq özümüzdən savayı körpə evladlarım, sevdiğimiz insanların taleyi narahat edirmeli. Erdebil ocağı. Erdebil ocağı öz varlığını koruyup saklayabilmek için qəddar İran hakimiyyətinə karşı aktiv mübarizə aparmır. Ama size eləcə də Turan yerlerinin diğer yurtlarındaki mücahidlere bacardığımız köməyi eləyirik. Bundan sonra da edəcəyik. İnşallah. Sizin varlığınız, ideya ve düşünceleriniz bizim için yeterlidir şeyhim. Siz canınızı koruyun şeyhim. Sizin ideyalarınız Rusların hərbi texnikasından da güclüdür. Bütün Azərbaycan ideyasını qoruyub saxlayan, bizlərə təbliğ edən sizsiniz. Ona görə da sağ qalmanız, bütün təzyiqlərdən uzaq olmanız vacibdir şey. Sən indi get. Vacib bir xəbər olanda mən səninlə əlaqə yaradacağam. Azərdən də narahat olma. Vaxtıyla ulu babalarımız Şah İsmaili hakimiyyətə gələnə qədər necə qorudusa, oğlun Azəri də biz elə qoruyacaq. Narahat olma.
Hər şey demək olar ki, hazır. Kitablar, silahlar, hətta pullar. Çünki gözəl xəbər. Onda biz də Aycunla bayraqları hazırlayırıq. İstiqlalımız yaxındır, inşallah. Amin. O zaman hər şey hazır idi. Ancaq biz çox gec bildik ki, ətrafımızda qanı bizdən olan ancaq ruhunu şeytana satmış xainlər var. 37-ci ildə kimi? Hə, amma hər şey xainlərin fəaliyyətinin nəticəsi deyildi. Ermənilər də bizi addım və addım izləyirdi. Bəs atam, anam, onlar hər şeyin fərqində deyildilər. Elə onlar hər şeyi bilərək bu yola çıxmışdılar. Elə bu yolda da İstiqlaliyyətimizin təməli olan şanlı bayrağımız. Mən xanımları təşkilatlandırmışam. Gecə gündüz demədən çalışacaq. Tanrı yolumuzu açdı. Tanrı Türkə yar oldu Aygün. Oğlumuz Azər nəvələrimizə haqqımızda danışacaq. Gələcək nəsillər azad yaşayacaq. Bəlkə hər şey olub bitəndən sonra bizim üçün hər şey yaxşı olacaq. Nə bilmək olar? İnşallah. Aran necədir? Allah. Yaralandı. Gördün ara, Vehbet'in mağdı. Elden gelmedi. Bizim qohumlar göndərir. Mən bizimkiləri heç anlamıram. Nə bu dövləti dağılmaq istəyirlər? Rəsmi olmasa da, rüşvət və qorxu yolu ilə varlana da bilirik.
Saqmal yolu ilə istədiyimizi də ala bilirik. İstədiyimizi edib köy üstündə yaşayırıq, hə? Müstəqil olsa bunu edə biləcəyik. Ola! Yine danışırsan ki özüm özüme bile öbürem ya be! Ola! Türklerin içinde senin için ağırlar olsa dağlıkta ıslaklar! Mənə verilən pullara layiq olmağa çalışıram. Qazandığım pullarda və sizin də əlaqəni kəsmək niyyətim də yoxdur. Arasını heç çıxmırsan ki? Qara, Qara ya, səninlə hər şeyə varam. Qara, sən bu cür qanəti bəqən bilsən, iç! Gəşəsin, komünizm! Biz indi elə bir yoldayıq ki, əsla xəta eləyə bilmərik. Sonradan mümkünsüz olacaq şeylər üçün indidən diqqətə düşürmələk. Yoxsa millətimiz bizi bağışlamaz. Təbii ki, istər sovet orqanlarının təzyiqi, istərsə də müəyyən şərtlər daxilində ayrı-ayrı şəxslər, xüsusilə də bizə düşmən olanlar, çox xoşa gəlməz sözlər danışacaqlar. Ancaq bizim üçün əsas hökmdür. Türk millətinin hökmdür. Azərbaycan xalqının sözüdür. Mən aydın görürəm ki, xalqımız üçün çox gözəl bir məqam yetişir. Ən başlıcasız isə ermənilərin iddia etdiyi torpaqları əbədiyyən azad edə bilərik. Nəinki Şimali Azərbaycan, Cənubi Azərbaycan da bir gün azad olacaq.
Bilirəm ki, o mütləq azad olacaq. Azad surətdə Təbrizə getmək, Azərbaycan vətəndaşı olaraq Azərbaycanın əzəli paytaxtı Təbrizi azad görmək istəyirəm. Təbrizi azad görə bilsək, deməli gələcəkdə Turan üzrə bir ümid var. Bu fikrimə çoxları xəyal da deyəcəklər. Lakin elə deyil. Yaxın zamanlarda insanlar onu görəcəklər. Və onda biləcəklər ki, mənim düşündüyüm lap yaxında imiş. Bir xalq azadlıq əldə edirsə, o xalqın həyatdan köçmüş insanların ruhu da orada iştirak edir. Azərbaycan xalqı bütövlükdə azad olacaq və birləşəcək. O zaman keçiriləcək tədbirlərdə, bayramlarda Azərbaycanın azadlığı uğrunda mübarizə aparmış insanların ruhu da iştirak edəcək. Ruh ölməzdir. Millətini sevənin ruhu hər zaman milləti tutacaq. Nələr yazmışsan şeyh? Yenə öyrətdin bizi. Yoldaş Vladimirovic, siz heç narahat olmayın. Asala və digər erməni terror təşkilatlarına yollar açıldı. Təlimatısa görə türklərlə savaşmaq üçün onlar da istifadə edəcək. Qoy onlar terrorla canlasınlar. İstəmin qalınmaq cəhdi onlara daha başı gələcək. Qardaşlarımız, Türkiyə türkləri Asalanı məhv elədi. Əminəm, qısa zamanda milli anlamda çox uğurlu nəticələr əldə ediləcək. İllərlə öz məkirli planlarını həyata keçirmək üçün ermənilər terrora dəyərlə atıblar. Bu xalqa dəfələr unutdurulmağa çalışılsa da, 1918, 1920, 1937-ci il qanlı tarixləri sübutdur ki, ermənilər xislətdə terrorçu millətdir. Və onlar əsla, heç bir halda bizlə dost ola bilməzlər. Doğrudur. Ruslar özləri də dəfələrlə etiraf ediblər ki, ermənilər kimi murdar həşəratlar bütün dünyaya bəladır. Vaxtilə Pyotrun elədiyi səhvi Ruslar düzəldə bilmədiklərinə görə gələcəkdə özləri də peşman olacaqlar. Sonrakı toplantılarda nə qərar alırsınız? Yoldaşlar, demək olar ki, çox irəliləyiş əldə eləmişik. Bizim fəaliyyətimizdən digər təşkilatlar da təsirlənib, milli birliyə can atırlar. Hətta Orta Asiya türkləri də ayağa qalxıb bu zülm imperiyasını yıxmağa hazırdır. Bu çox gözəl xəbərdir. Deməli, hər şey istədiyimiz kimi olasın. Qısa zamanda uğur əldə eləmək üçün sistemli işləməliyik. Və ən önəmlisi, özümüzü ifşa etmədən. Qadınlar əsrlər öncə olduğu kimi bu dəfə hər şey hazırdır. Əhsən, deməli Tomris ruhu yenidən dirçəlir.
Mən çox iş adamını bu işə qoşa bilmişəm. Hətta xarici dövlətlərlə əlaqə yaratmışam. Əla! İndi bizə son hədəfə vurmaq üçün güclü planlar lazımdır. Düşünürəm, hər şey çox yaxşı olacaq. Şeyxdən əmir gələn kimi başlayırıq. Yaxşı. Toplantılara Xıdırla evdəniz yəni qatılmayıbşı. Onların xüsusi tapşırıqları var. Mənim babam da kommunist olub. Bu dövlətin varlığı mənim şəxsi maraqlarıma çox uyğundur. Ona görə də heç nə haqqında qəti narahat olmayın. Ana! Bütün Ermənistan sənə təşəkkür edir! Xorbların qardaşlığı üçün çalışıram mən. Türklərlə savaşmasaydım, indi səninlə çox şeylə razılaşardım. Qarayın, bizi millət edən savaşdır, terror doğrumuza işdir. Söz olmasın. Onun qılından oyuncu düzəldən uşaq kimi nə sevinirsən? Türklərin izinə düşdüm. Bana! Qarayev adlı bir adam özü hər şeyi danışdı. Kimdi ki o? Bəlkə tələdim? Yox. Bilirdim ki az-az onu yenilir. Axır ki, lazım məlumatları mənə verdi. Əsrin əvvəlində ara. Əl Heydar Qarayev adlı satqın cümhuriyyətçiləri necə bizə satmışdı. İndi də onun nəvəsi Tuğ təşkilatını ələ verir. Türklərin bir dənə qorqudu var. Bəlkə bilirsən,
Bunun çok güzel bir sözü var. Hain içeride olan da kapı kimi tutmaz. Sen zannettiğimden daha akıllısan Bagrami. Ara sen ne bilmişsin? Eminem ki bize diyeceğin çok şey var. Ezdim Oktay. Artık döze bilmirəm. Ezraflar beni ailemle təhdid edirlər. Oğlumu ve ailemi sana emanet edirəm. Bundan sonra Azeri sen böyüdəcəksən. Mənsə bunu etməyə məcburam. Yaşasın Qızıl Alma, var olsun Turan. Ana, ata, ben sizin için çok darğıram. Bagramyan kaçtı Vasil. Seni bize tehvil verdi. Necə də azınlıqların sonudur, elə də öv? Erməniləri bu torpaqlara siz gətirdiniz. Sizlər də axırda satan olar oldu. Eşlərini dağıtmağa sizin gücünüz çatmaz. Səhvim var. Eşləri illərdir içindən sürüyən bir ağacdır. Biz yox, elə siz özünüz qurduğunuz dövlətini dağıdırsınız. Taxtakarlıq, quldurluq, korrupsiya və nələr, nələr, nələr. Düzdür, səhvlərimiz çox olub. Amma hər şey belə bitməyəcək. Türk olsa heç vaxt qalib gələ bilməyəcək. Barıqdə biz sözü dəfələrlə məğlub etmişik. Həm də adın acaqlı vəziyyət. Məni öldürməyin. Məni öldürməyin. Sizə, sizə ermənilərin planlarını danışım. Bilmədiyimiz heç nə deyə bilməz. İndi ki Rusiya əvvəlki Türk ərazisidir. Türk
olmaq çətindir. Yeri gəzib bütün dünya ilə savaşırsan. Ancaq türk olmamaq ondan da çətindir. Çünki türklə savaşırsan. Mənəm, mənəm türk. Önümə gələn hürk. Danışam indilə, hər gün bir hilə. Ara! Türklər düz eylərmiş. Siz ruslar bizim planlarımızı həyata keçirməkdən ki, lazımsınız. Ata anamın, yoldaşlarımın intiqamını onlardan almalıyıq. Sən nə rahat olma. İllərlə biz özümüzü qoruyub, daha da gücləndik. İndi sayımız millərlədir. Şeyxin rəhbərliyi ilə bütün milli arzularımızı gerçəkləşdirəcəyik. Sizdəki xainləri də və bizə qarşı muhtar planlar hazırlayan erməni terrorçularını da təmizləyəcək. İndi isə sənin vəzifən Dağ kəndinə gedib, oradakı uşaqları vətənpərvər ruhunda yetişdirməndir. Gələcəyimizin qarantı olan gənclərin milli ruhda böyüməsi lazımdır. Həm də müəllim kimliyi səni uzun müddət düşməndən qoruyacaq. Amma mən qalıb savaşmaq istəyirəm. Elm də bir savaşdır, Azər. Millətimizin ruha və təhsilə ehtiyacı var. Get və öhdənə düşən vəzifəni layiqincə yerinə yetir. Gələcəyin savaşçılarını yetişdirməkdən vacib vəzifə nə ola bilər? Türkün taleyi köçdən onun dilinə və dil birliyinə bağlıdır. Bax, budur bütün türklərin həyat taleylərinin məhvəri. Bunu bütün zamanlar olmasa da, türkün bir sıra hakim və alimləri görmüş və bilmiş, bunu türkün ən qəddar düşməni Rus imperiyası da görmüş, türkün dil birliyini pozmaq üçün hər cür siyasi, ideoloji, inzibati fırıldaqlar, təxribatlar, qətillər törətmişdir. Bir də bu sonuncunun nəticələrindəndir ki, Azərbaycan türklərini Azərbaycanlı və dilimizi də Azərbaycan diliyə adlandırmaq. Kəzdim bütün cahan boyu Tanrı vəd etmədi torpaq mən fəth elədim Bir nəfsə bir də yoldan dönənə nifrət elədim Cəngi vurur torpaqdan ölülər ayağa qalxsın Ədalət hökmədənə qədər qoy qanımız axsın Yulsun müqəddəs torpaq Bizim burada nə işimiz var? Bu adam xeyli müddətdir bizi izləyir Görmədin şeyx nə dedi? Mən dedim ki, Qarayev soyadlı satqın bizi Moskvaya xəbər verir. Oradakı ermənilər də artıq izimizə düşüblər. İndi nə edəcəyik? Nə lazımdırsa onu edəcəyik. Bu adam Murad müəllimin də qatillərindən biridir. O zaman nə dayanmışız? Dirəlik.
həqiqət ateşində yanan könül şah sevər. Durmaz qanımda hücrələr şaha getər. At silahını yerə, şərəfsiz satqın. Baban kimi sən də satqınsan. Ermənilər mənə avladdır. İllərlə kommunizmə xidmət etdiyimi zənn edərkən böyük Ermənistan maraqlarına xidmət etmişəm. Bunu çox gec anladım. Onlardan ayrıla bilməzdim. Mənə hər şeyi onlar vermişdi. Pula, vəzifəyə olan hərisliyim vətənimə xəyanət etməyimə səbəb oldu. Məni bağışlamayacağınızı yaxşı bilirəm. Çünki vətənə xəyanətin heç bir bahanəsi ola bilməz. Əziz həmvətənlər, hörmətli xanımlar və cənablar, müstəqil Azərbaycan Respublikasının prezidenti seçilməyimi yüksək qiymətləndirirəm və bu münasibətlə Azərbaycan xalqına Azərbaycan Respublikasının bütün vətəndaşlarına öz hörmət və ehtiramımı, dərin minnətdarlığımı bildirirəm. Artıq mənə fəxr edə bilərsən. Tüm düşmənlərimi öldürdüm, intiqamını aldım. Budur, gəlini də gətirmişəm, səndən xeyir dua alsın. Oğlunuzu tanıyandan sonra sizi də onun vasitəsilə tanımaq şansım oldu. Nə mutlu mənə ki, sizin kimi böyük insanın evladı mənim ömür gün yoldaşım oldu. Ata, narahat olma. Gənc tez Qarabağ başda olmaqla bütün türk elləri azad olacaq.
Ayaqdan diş çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cidir düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına. Kömək istəyir, imdad diləyir. Özünü alçaldı, xalqını alçaldı. Bizim əskərlərimizin, zabitlərimizin canı, qanı bahasına biz bu torpaqları azad edirik. Beynəlxalq hüququn kənarında heç bir addım atmırıq. Ermənistan torpağına girmirik. Öz beynəlxalq birlik tərəfindən tanınan torpaqlarımızı bərpa edirik. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mani olmasın. Vasitəçi neytral deyilsə, o vasitəçi ola bilməz. Bəndi vasitəçi ölkələr yeni bir funksiya fikirləşdirlər. Nə ilə məşğul olacaqlar? Əziz həmvətənlər, mən sizə söz vermişdim ki, hələ müharibənin ilk günlərindəki düşməni biz torpaqlarımızdan qovacaq, sona qədər qovacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Nə mutlu Türkiyəm deyənə. Kemanım, şergin sinesinden kopan fəxanam. Uzaq əsrlərin dərinliyindən sabaha üz tutan sonsuz kervanım. Avcu qabar qabar, avcu qabar qabar, ciyəri təşnə, günəşi ardınca çəkən sarbanım. Bu qoca dünyanın, bu qoca dünyanın tam ortasından bülbülü susmayan bir gülüstanım. Soğukatı, bəxşişi, asıq sinidə ağzının sonuncu tikəsini də dosta bağışlayan, düşmənə verən dumanlı Təbrizəm, çəndizən canım. Hər şey alınıb düşənsə belə, hər şeyi, hər şeyi alınıb tükənsə belə,
eşki tükenmeyen Azerbaycan'ım. Dinle, dinle ey koca dünya, ey benim anam. Min yol öldürülen, min yol öldürülen, gene ölmeyen, ezeli, ebedi Azerbaycan'ım.